Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan Dövlət Pedagoji Universitetinin rektorunun müşaviri, filologiya elmləri doktoru Professor Vilayət Əliyev vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə ADP məlumat yayıb. Türkologiya Azərbaycan dilçiliyi toponimika sahəsində 200-dən çox elmi məqalənin müəllifidir. Maqsud Şeyxzadənin 2 cildliyinin özbəkçədən tərcümə edib. Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunun Dissertasiya Müdafiə Şurasının həmsədri olub. Allah rəhmət eləsin.